Mənə düşünməzdim ki bir insanın həyatından aldığı ən böyük isas dəlicəsinə bir susmaq olarmış. Heç nəyi umursamadan, heç kimə ciddi almadan, acılardan yorlanda, yaşamının mənasızlığından bezəndə susar insan. Heç. He sağalma da gəlməzdiki. Qürurundan gülənlər daxilən için-için için soyulanlarmış. Mən eş bilməzdim ki bir insanın ən böyük yağırısı bədənnin hər hansı bir yerində deyil də ümidsiz səhərlərə oyanmaqındadır. Heç inanmazdım ki